Memarlığın özünə məxsus fəlsəfəsi varmı? Memarlıq insanın ilk yaradıcılıq sahəsidir desək, yəqin ki, yanılmaz. İnsan təbiətdən özünə daldanacaq tikməyi öyrənərək ayrılıb. Hətta bu gün də sənətdə ortaya çıxan dəyişikliklər əvvəlcə memarlıqda baş verir. Sonra digər sənət sahələrinə yayılır. Təsadüfi deyil ki, fəlsəfədə istifadə olunan zəmin, inşa etmə, kəməl, struktur kimi anlayışlar memarlıqdan gəlir. Filosofları tez-tez fikir memarları adlandırırlar. Fəlsəfə də bir növ insanın, cəmiyyətin düşüncə tərzini inşa edir. Köhnəliyi yıxır, yeniləri tikir. Memarlığın vizual dünya görüşünü fəlsəfə intellektual dünya görüşü olaraq yaradır. Türk intellektualı Ali Artun'un sözləri ilə desək, memarlıq fəlsəfənin metaforasına çevrilir. Memarın daşla yaratdığını filosof sözə tərcümə edir. Bu mənada zəkanın tarixi sözün yox, daşın tarixidir. Həyat öz şəklini öncə daşda dəyişir. Ən bərk olanın şəklini dəyişdirə bilməsi insana öz fikrini dəyişdirmək üçün güc verir. Eyni zamanda fəlsəfə də memarlığa daşa ideya yüklənmək bacarığı öyrədir. Çünki sənətin tapdığı hər şey fəlsəfənin axtardığıdır. Fəlsəfə tapdığını sənətə təqdim edir. Sənət bir növ fəlsəfənin xam malını emal edən zavoddur. Fəlsəfə memarlıqdan zəmin, yəni bünövrə anlayışını mənimsəyərək yola çıxır. Zəmini olmayan fikir fəlsəfi fikir sayılmaz. Filosoflar həmişə fikirləri üçün möhkəm bir zəmin axtarırlar. Qədim Yunan fəlsəfəsində bu zəmin təbiət idi. Orta əsrlər fəlsəfəsində Tanrı. Günümüzün fəlsəfəsinin zəmini isə cəmiyyətdir. Günümüzün ən yaygın anlayışlarından biri dekonstruksiya. Memarlıq da, fəlsəfə də bu gün özünün təməl ideyalarını dekonstruksiya etməklə məşğuldur. Dekonstruksiya anlayışını çoxları var olanları uçurub dağıtmaq kimi başa düşür. Halbuki dekonstruksiya Derrida'nın sözləri ilə desək, uçurub dağıtmaq yox, sistemin strukturunu təşkil edən qatları bir-birindən ayırmaqdır. Məqsəd strukturun özünün gizlədiyi həqiqətləri üzə çıxarmaqdır. Michelangelo'nun etdiyi kimi qaya parçasını yonub onun içində gizlədiyi insana azadlıq verməkdir. Derrida bu mənada Platondan Hegelə qədər bütün filosoflardan fərqli olaraq anti-memardır. Balaca uşağın oynayıb özü üçün adiləşdirdiyi oyuncağı söküb içinə baxmaq istədiyi kimi insanlıq da özünün yaratdığı ənənəvi strukturları söküb içinə baxmaq istəyir. Sir strukturun içindədir. Məsələn, Misir piramidalarında olduğu kimi. Bu gün fəlsəfə də, memarlıq da strukturun özünü yox, içini, daha doğrusu sirrini ifşa etmək iddiasındadır.